Ordumuzun işğal olunmuş əraziləri azad etməsi uğrunda döyüşlər davam edərkən, bugün Şəki rayonu Biləcik kəndindən şəhid xəbəri gəldi. Şəhid adına yüksələn kənd sakini Röyal Abuzəroğlu oldu. Röyalın hələ yeni 70 yaşlarından hərbiyə böyük maraq olub. Onda olan bu böyük maraq və istək onu hərbi məktəbə aparıb. Ailəyə başsağlığına gələn gənclərdə böyük ruh yüksəkliyi vardı. Ora gələn hər bir gənc Röyalın və onun timsalında bu vətən üçün canını fəda edənlərin intiqamını alacaqlarını deyirlər. Röyal Abuzəroğlu bugün böyük izdihamla son mənzilə yola salındı. Ailəsinə və bütün Azərbaycana başsağlığı diləyirik. Qələbə bizimlədir.